Naxçıvanda çox uğurlu əməliyyat keçirilib. APA-nın məlumatına görə bunu Müdafiə Naziri General Polkovnik Zakir Həsənov deyib. O bildirib ki, neytral torpaq anlayışı yoxdur. Ordumuzun uğurlu əməliyyatı nəticəsində 11 min hektar ərazi işğaldan azad edildi. Laçına gedən yola artıq ordumuz nəzarət edir. Bu bizim növbəti uğurumuzdur. Qeyd edək ki, mayın son günlərində Şərur rayonunun Günnüt kəndi və ətrafındakı mühüm strateji əhəmiyyəti olan yüksəkliklər ordumuzun əksəmli əməliyyatları ilə işğaldan azad edilib. Bununla da ordumuz daha əlverişli mövqelərə sahiblənib, ümumilikdə 11 min hektara yaxın ərazi nəzarət altına alınıb.